Taliban hərəkatı Türkiyə hərbçilərini Əfqanistandan çıxarmaqla bağlı çağırış edib. Talibanın yaydığı bəyanatda bildirilib ki, Doha razılaşmasına əsasən bütün xarici dövlətlərin qüvvələri Əfqanistandan geri çəkilib, ancaq Türkiyə hökuməti Amerika Birləşmiş Ştatları ilə razılaşaraq öz hərbi qüvvəsini Əfqanistanda saxlayır. Bu bizim ərazi bütövlüyümüzün, suverenliyimizin pozulmasıdır və milli maraqlarımıza ziddir. Hər hansı xarici ölkə qüvvələrinin istənilən bir bəhanə ilə vətənimizdə qalmasını işğalcı kimi qəbul edəcək və onlara fətva əsasında cavab verəcəyik deyə qruplaşmanın bəyanatında bildirilib.